Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərin mərkəzi Heydər Parkının qarşısında çıxarışlı 2 otaqlı bir mənzil çəkib sizə təqdim edirik. Deməli, mənzilimiz 16 mərtəbəli binanın 6-cı mərtəbəsidir. Orta mərtəbə, orta blokda yerləşir. Təmir səviyyəsi əladır. Təmirdən sonra yaşayış olmayıb. Mənzilimizin qonaq otağıdır. Qonaq otağının baş tərəfində burada bizim yerləşir mətbəx. Mətbəx səsini görürsünüz, geniş bir mətbəx var. Bu hissədə döşəmə istipoldan ibarətdir. Mənzilin yerləşmə yeri əla bir yerdir. 2 nömrəli, 9 nömrəli məktəblərə yaxındır. Təzə bazar, Köhnə bazara yaxın bir məsafədir. Heydər Parkının tam yanında yerləşir və çıxarış əldədir. Mənzilimizin ümumi sahəsi 63 kvadratdan ibarətdir. Satış qiyməti 125 min manatdır. Real alıcıya mənzilə baxandan sonra qiymətində razılaşma olacaq. Mənzilimizin sanitar qovşağı. Buranın da təmirini görürsünüz. Əla. Qarşıda yerləşir mənzilimizin yataq otağı. Bizim yataq otağımız. Dəyərli izləyicilər, mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə gəlib baxmaq istəsəniz, yuxarıda qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Və sizin də satışda mənziliniz varsa, təcili satırsınızsa bizimlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.